Salam əziz müştərilərimizin vaxtı xeyir olsun. Dəstgah-taraşın gearboxudur. Açdıq bolbenjilərini dəyişə. Bir dənə bolbenji xarab olmuşdu. Bir dənə də bu dəstgahın iradı var idi. Əlbəttə irad ki deyil, bunların sistemlərində. Burada bir dənə bala xarına bu dəndə saxlayar. Bu dəndə qaçar hey eşiyə. Biz da bolbenjilərini dəyişməyə xatir dedik bura bir dənə buş qoyaq, bu buşu və bura xar yerindəki burada salınar. Çünki bu buş qoyandan sonra xar heç olmaz salınmır. Bura bir dənə çaç qoyduq orada ki xarın rahat salınsın, getsin dinamın başına. Bəzi mexaniklər bu işi görmürlər, o xarı salırlar elə. Görürsən ki, dəstgah-taraş bir müddət işləyəndən sonra yenə çörək salır mexaniklərə. Mexaniklər də biraz vicdanlı olsunlar, düz iş görsünlər, çünki cəmaət istəyib pul verir də sizə. Ona xatir səy eləyək ki, düz iş görə. Və o iş ki, iradda var, şayad bu dəstgahın özünün kodulan çayxanada modeli budur. O iradda biz burada rəf eləyək ki, sənətkarlarımız işin vəsətində qalmasınlar. Nə çörəkdən düşsünlər, nə işləməkdən. İnşallah ki, mod istifadə olar. Bəzi dəstgahlar bu cür rusu və sairələr gəlib özünüz təğyirat verəsiniz ki, bəzi iradlar, cüzi iradları rəf ola gedər. Top dəndələri bundan böyükdür. Aşağı gearboxudur bu. Bir dənə də bunların üstə gearboxları olar.